Salam, mən Ruslan Nəbiyev, artıq 15 ilə yaxındır ki, peşəkar fotoqrafiya ilə məşğulam və bir çox jurnal, beynəlxalq brendlər və agentliklərlə işləyirəm. Mən banklar, restoranlar, tanınmış aktyor və müğənnilər üçün çəkilişlər eləyirəm. Sizin üçün onlayn dərslər hazırlamışam. Kameralar və linzalar necə işləyir? Kompozisiya əsasları. Sizi açıq havada və studiya şəraitində portret çəkməyi öyrədəcəm. Studiya işıqları ilə necə işləmək lazımdır? Reklam çəkilişləri, fashion, beauty çəkilişləri necə etmək lazımdır? Bunların hamısını öyrədəcəm. Müxtəlif növ produktlar, yemək, maye və şüşələri necə düzgün çəkmək lazımdır? Bunların hamısını göstərəcəm. Photoshopda şəkillərin eksportu və ondan sonra onların üzərində işləməyi öyrədəcəm və ümumiyyətlə gələcəkdə sizə fotoqrafiya sayəsində işləmək üçün maraqlı və faydalı məsləhətlər verəcəm. Mən sizin üçün nəzəri və praktiki olan 14 dərs hazırlamışam. Bütün bu dərslərə sizin uzun müddətli girişiniz olacaq. Hər dərsə maksimum biliyimi və təcrübəmi qoymağa çalışmışam və fərqi yoxdur, hansı ölkədən olur olsun, hansı vaxt olur olsun, siz bu videolara baxa bilərsiniz və hər hansı bir sualınız yaranarsa, birbaşa mənimlə əlaqə saxlaya bilərsiniz. Həmçinin bütün bu videoların qısa versiyasını PDF faylda alacaqsınız.